Hər vaxtınız xeyir olsun. Naxba TV-nin yerində rubrikası bu dəfə Bakı Şəhəri üzrə Təhsil İdarəsindədir və müsahibimiz Bakı Şəhəri üzrə Təhsil İdarəsinin müdiri əməkdar müəllim Mehriban xanım. Xoş gördük, hər vaxtınız xeyir. Necəsiz? Bütün tamaşaçıları da mən salamlayıram ürəkdən. Hər şey çox gözəldir. Təşəkkür edirəm. Mehriban xanım, bugünkü müsahibimizi təbii ki, distant təhsilin təşkili ilə bağlı istərdik bu mövzu üzərində quraq və aprel ayının 5-dən yenidən təhsil distant olaraq davam edəcək. Təbii ki, bunu alqışlayanlar da var, razı və narazı olanlar da var, amma bu məlum bir məsələ ilə pandemiyanın qarşısını almaq, yayılma sürətini azaltmaq, eləcə də müəllim və şagirdləri sözünə sizin mənasında bu qərardan qorumaq məqsədilə atılıb, biz bunu bilirik. Təhsilin distant təşkili ilə bağlı istərdik tamaşaçılarımıza məlumat verəsiniz. Təşəkkür edirəm Sevinç xanım. Çox vacib bir məsələyə toxunulub. Ümumiyyətlə, təhsil cəmiyyətə yaxın olan bir sahədir və ona görə də təhsildə nə baş verirsə, o dəqiqə cəmiyyətdə öz reaksiyasını göstərir. Və pandemiyada ümumiyyətlə bu cəmiyyətin bəlasıdır. Təkcə Azərbaycan üçün yox, bütövlükdə dünya üçün, bəşəriyyət üçün böyük bir problemdir. Əslində, bütün bəşəriyyət bu koronavirusa qarşı belə deyək, mücadilədədir. Və bu proses bütün sahələrə, eyni zamanda təhsilin özünə də müəyyən dərəcədə təsir göstərir. Bu labüd bir haldır. Və bilirsiniz ki, artıq ötən ilin mart ayının 3-dən biz pandemiya ilə əlaqədar olaraq təhsildə yeni bir prosesə başladıq. Yəni, mütəmadi olaraq distant təhsil, eyni zamanda əyani təhsil prosesi bir-birini əvəz eləməyə, hibrid təhsil prosesi bir-birini əvəz eləməyə başladı. Amma təbii ki, bu təhsilin özünün yaratdığı problem deyildi. Bu, pandemiyanın yaratdığı problem idi və düşünürəm ki, distant təhsil həmin mövcud vəziyyət üçün ən optimal bir vəziyyət və çıxış yolu idi. Alternativ bir variant idi. Bəli, bilirsiniz ki, sentyabr ayından başlayaraq biz hibrid formada tədris prosesinə başlamışdıq. Sonradan artıq virusun yayılması və müharibə şəraiti bizi yenidən distant təhsilə keçirtdi. Fevral ayının 1-dən biz yenidən əyani tədrisi müvəqqəti olaraq bərpa eləyə bildik. Amma çox təəssüflər olsun ki, mart ayının artıq ortalarından başlayaraq bu infeksiyanın yayılması, sayların çoxalması Təhsil Nazirliyi tərəfindən qərarın verilməsinə belə deyək, şərait yaratdı. Və Bakı, Sumqayıt, Abşeron, Gəncə və Şəki şəhərlərində ümumtəhsil müəssisələrində tədris distant təhsilə keçirildi. Aprel ayının 5-dən artıq bu proses başlayıb və artıq distant təhsillə əlaqədar olaraq belə deyək, müəyyən ənənələr var, yavaş-yavaş bu ənənələr formalaşmaqdadır. Sizdə bir təcrübə var. Bir təcrübə var, bəli, davamı kimi də artıq bu proses başlanıb. Yəqin ki, əyani tədrisə keçid mərhələsinin nə zaman olması haqqında dəqiq məlumat verməsək də arzulayaq ki, bu tez bir zamanda həyata keçirilə bilsin. Statistik rəqəmlər var mı müəllimlər və şagirdlər arasında yoluxma? Statistik rəqəmlər belədir ki, deməli, 1086 şagird və 695 müəllim deməli, yoluxması Bakı şəhəri üzrə, Bakı məktəblərində mövcud idi və bunun 739 şagirdi və eyni zamanda 466 müəllimi son 14 gündə yoluxmaya məruz qalmışdı. O səbəbdən də atılan addım düşünürəm ki, doğru qərardır və bu ancaq və ancaq cəmiyyətin və xalqın rifahı və sağlamlığı naminə atılan addım idi. Təşəkkür edirəm. Əyani təhsil təbii ki, tam distant olaraq təhsili əvəz edə bilir. Onun yeri də əvəz olunmazdı, rolu da əvəz olunmazdı. Biz hətta sosial şəbəkələrdə belə bir fikirlə rastlaşırıq ki, nə yaxşı ki, bu məktəb varmış doğrudan da, sözün hər bir mənasında. Amma distant təhsilin hansı üstünlükləri var konkret olaraq və bəzən də belə bir fikir var ki, distant təhsil təbii ki, təhsilin davamını öz təsirini göstərir, amma uşaqlar arasında bir balacada psixoloji sarsıntı yaradır və yaxud da sosial mühitdən, sosiallıqdan uşaqları çəkinir.
Sevinç Hanım, koyduğunuz suallarda bir neçə məsələlər var. Gəlin addım addım bu məsələlərə münasibətimizi bildirək. İlk növbədə, bəli, əyanət təhsili heç vaxt distant təhsil əvəz edə bilməz. Çünki əyanət təhsil o emosional öyrənmə mühiti deyilən bir anlayış var. Yəni ki, göz təmasıdır, ünsiyyətdir, yanaşmadır. Yəni bunların hamısı çox vacib bir məqamdır. Yəni çox sadə bir dildə desək, hər gün səhər uşaq yuxudan oyadıb, ənənəvi vərdişdən məktəbə gedirsə, məktəb prosesində o hər tənəfüsdə hərəkət edirsə və tədrisin özünün təşkilində də bir qanun uyğunluq var. Yəni idman dərsləridir, hətta şagirdin yeməkxanaya qaçmasıdır və yaxud da ki məktəb dəhlizində qaçmasıdır, şagirdlərlə ünsiyyətdə olmasıdır, müəllimlərlə ünsiyyətdə olmasıdır. Yəni bunların hamısı əslində həm öyrənmək üçün, həm sağlamlıq üçün bunların hamısı vacib şərtlərdir. Yəni belə deyək, sağlam psixoloji mühitin formalaşması bu prosesdə baş verir. Amma təəssüflər olsun ki, şagirdlərimiz indi, uşaqlarımız indi dörd çərçivə arasındadır. Yəni bəzən hətta yataqdan qalxıb elə yataqdaca dərsə qoşulurlar. Əlbəttə bu özünün təsirini göstərəcək, sağlamlığa da, psixoloji duruma da təsirini göstərəcək. Və ünsiyyət prosesi ən mühüm məsələlərdən biridir. Və belə deyək, öyrənmə ünsiyyət prosesi məqamında baş verir. Bu, böyük filosofların və metodistlərin dediyi fikirlərdir. Əgər ünsiyyət, birinci sağlam ünsiyyət yoxdursa, doğru ünsiyyət yoxdursa, öyrənmə prosesi də zəif gedir. Ona görə orada da bir əngəl var, təbii ki. Çünki şagirdlər təmasa və ünsiyyətə ehtiyac duyurlar. Düzdür, valideynlər, qardaş bacılar evdə var, amma bu bəzən kifayət eləmir. İnsanın daha digər ünsiyyətlərə ehtiyacı olduğundan bu, bəli, bu problemlər özünü göstərə bilir. Amma bütün bunlarla yanaşı, əlbəttə distant təhsil bizim seçdiyimiz bir variant deyildi, amma distant təhsilin özünün də üstün cəhətləri var. Baxın, distant təhsil ümumiyyətlə müxtəlif materialların tez çevik mənimsənilməsində üstün cəhəti var. Məsafənin və eyni zamanda zamanın qənaəti, ümumiyyətlə iqtisadi belə deyə, səmərəlilik məsələsi var. Belə deyə, evdə təhsilə çox böyük üstünlükləri var. Və yaxud da ki, belə deyə, sağlamlığı məhdud olan insanların distant təhsildən istifadə imkanları distant təhsilin üstün cəhətidir və s. Distant təhsilin ümumiyyətlə üstün cəhətləri çoxdur və Sevinç xanım, mən düşünürəm ki, pandemiya və onun bizim həyatımıza gətirdiyi müəyyən məsələlər var ki, onlar bizim həyatımızdan sonra çıxmayacaq. Distant təhsilin ümumiyyətlə məsafəni azaltması görün necə imkanlar verir. Tutaq ki, burada ən yaxşı müəllimi hansısa bir ucqar regionda kimsə dinləyə bilər. Kimsə ondan istifadə edə bilər. Və yaxud da ki, burada müstəqil öyrənmə prosesini özündə bir vərişə çevirən insan istənilən peşəni distant təhsildən əldə edə bilər. İstənilən elmi, bəli. Məsələn, distant təhsil deyilir ki, şagirdlərin biliyinə necə təsir edilir? Öyrənirlər, geridə qalmırlar mütləq, amma bunu da deyim, yəni üstünlükləri qeyd elədim, amma bunu da deyim ki, bu proses bizim üçün yeni təcrübədir. Amma o prosesdən tam şəkildə səmərəli istifadə etmək və o bacarıqları formalaşdırmaq üçün müəyyən zaman lazımdır. Bir də qeyd edeyim ki, biz bəlkə də bir 10 ilə istəsəydik ki, müəllimlərimiz bu bacarıqlara yiyələnsin, bəlkə də ona nail ola bilməzdik. Amma baxın, bu bir il ərzində bizim müəllimlərimiz nə qədər böyük imkanlar əldə elədilər. Əlbəttə, burada uzun müddət əvvəlki dövrlərdə müəllimlərin informasiya texnologiyalarından istifadə bacarıqlarına yiyələnməsi də onlara dəstək oldu. Amma virtual məkanda distant, yəni alətlərdən, belə deyək, virtual məkandakı alətlərdən istifadə etmək üçün müəyyən bir tam şəkildə zaman lazımdır ki, müəllimlər buna bu vərişəyə yiyələnsinlər. Amma addım-addım bu işlər gedir, onu da qeyd edeyim ki, mart ayının 3-də artıq məktəblər bağlananda ilk reaksiya, mən deyim ki,
Təhsil Nazirliyinin reaksiyası oldu bu prosesə. Teledərslər başladı fəaliyyətə. İlk reaksiya müəllimlərimizdən oldu. Müxtəlif platformalardan, hətta onlar gözləmədən artıq şagirdlərini öz ətraflarına topladılar. Bilirsiniz, bu 21-ci əsrin bacarıqları çətin prosesdən çıxma bacarığıdır, qərar qəbul etmə bacarığıdır. Bu bacarıqlara yəqin ki, ilk reaksiya verən bizim təhsil işçilərimiz oldu. Bir də belə baxsaq ki, potensiallarını bir hasıl edədilər. Bunu da bacardılar. Əlbəttə, təbii ki. Və mən onu da deyim ki, müəllimlərimizin ümumiyyətlə təhsilə münasibəti ilə əlaqədar olaraq cəmiyyətdəki rəy də müəyyən dərəcədə dəyişdi. Düzdür, negativ hallar var, bu hər yerdə var, amma ümumilikdə götürəndə həqiqətən bizim müəllimlərimiz böyük fədakarlıq göstərdilər. Mən bunu təkcə öz münasibətimdən demirəm, dəfələrlə eşitdiyim, valideynlərdən eşitdiyim fikri söylüyürəm ki, biz məktəbi görmürdük, amma indi evin içində görürük. Müəllimin nə qədər çətin situasiyada o emosional durumu necə idarə etdiyini görürük. Və ona görə də onlar dəyərləndirirlər bunu. Təbii ki, yenə də deyirəm, negativ hallar var, amma o negativ halları bir kənara qoyaq. Bax, konkret olaraq negativ hallar deyəndə nə nəzərdə tutursunuz? Valideynlərin uşaqlara kömək eləməsinəmi yoxsa? Bilirsiniz, valideynlərin şagirdlərə kömək eləməsi tədris prosesində lazımdır. Amma baxır, hansı prosesdə. Amma dərs prosesində əlbəttə ki, valideyn müəllimə kömək etməlidir. Sonrakı prosesdə onun inkişafına, onun yönəlməsinə dəstək olmalıdır, belə deyək. Negativ hallar əlbəttə ki, müəyyən məqamlarda var, amma bunlar fərdi məsələlərdir. Bunları indi xırdalıqlarla qeyd eləmək mənə elə gəlir ki, uyğun olmaz. Amma bütövlükdə götürəndə Təhsil Nazirliyinin ən böyük layihəsi virtual məktəb layihəsi oldu. Çox uğurlu bir layihə oldu, düşünürəm. Teledərslər çox uğurlu bir layihə oldu. Və düşünürəm ki, bunlar bizim həyatımızdan çıxmayacaq. Onlar bizim üçün artıq təhsildə yeni təcrübə, yeni metod, yeni məqamdır. Sadəcə biz onları daha da inkişaf elətdirməliyik. Yəni biz elə etməliyik ki, bu yeni virtual məkanda müxtəlif metodlarla necə səmərəli daha öyrənməni tezləşdirmək olar. Artıq bu istiqamətdə fəaliyyətə başlamalıyıq. İndiyə nə qədər bizi daha çox maraqlandırırdı, nə qədər şagird, nə qədər müəllim virtual məktəbdə qeydiyyatdan keçib, dərslər keçilirmi və s. Amma indi keyfiyyətə yönəlmək vaxtı çatıb. Zamanla təkmilləşdirmək. Bəli, bəli. Məktəblərimizin məsafədən tədrislə bağlı vəziyyəti necə qənaət bəxşdirmək? Məktəblərin tədris, yəni məsafədən tədrisi təşkil etmə prosesi təmin olunub. Yəni bugün bizim Bakı məktəblərində 455 mindən artıq şagird var. Onun 427 mini artıq qeydiyyatdan keçib. 28 mindən artıq müəllim var. Onun 27 minə yaxınını qeydiyyatdan keçib. Ucqar məqamlarda müəyyən məsələlər var ki, onlar texnoloji problemlər var. O texnoloji problemlərin də həlli istiqamətində biz yavaş-yavaş yönəlirik. Nədir o problem, necə onu həll etmək olar və s. Ona çalışırıq ki, onları da aradan qaldıraq. Müəllimlər onların keçdikləri dərsin mahiyyətini çatdırır. Necə də şagirdlərin hansı səviyyədə olduğunu öyrənə bilirmi? Məsələn, bax, müəllimlərin özlərinin fikri necədir? Nələri bölüşürlər sizdən? Hansı çatışmazlıqlar var bu sahədə? Özləri nəyi görürlər? Bilirsiniz, həqiqətən də bu situasiya müəllimlər üçün çətin situasiyadır. Yəni, müəllimlərin emosional durumunu nəzərə almaq lazımdır. Şagirdlər çox müxtəlif temperament tipli şagirdlərimiz var. Çox müxtəlif öyrənmə bacarıqları olan şagirdlərimiz var. Sevinç xanım, elementar deyim ki, bu xüsusilə də ibtidai siniflərdə. Siz ibtidai sinif şagirdləri kinestetik öyrənmə imkanları olan şagirdlər var ki, onlar toxunaraq öyrənirlər. Və o toxunaraq öyrənməni müəllim əlbəttə ki, virtual məkanda təmin eləyə bilmir. Və ona görə də emosional problemlər yaranır. Və bu emosional problemləri aradan qaldırmaq üçün üsullar axtarırlar, tapırlar və tənzimləməyə çalışırlar. Amma əlbəttə, həm də nəzərə alaq ki, distant dərslər 30 dəqiqə
olur. Ve 30 dəqiqəni idarə etməyin özü də çətindir. Orada həm şagirdi qiymətləndirmək, həm də deməli bilikləri və bacarıqları formalaşdırmaq. Gəlin onu nəzərə alaq ki, bugün vacib təhsilin məsələlərindən biri də biliyin bacarığa çevrilməsidir. Amma distant təhsildə biliyin bacarığa çevrilməsi biraz çətin bir prosesə çevrilir. Xüsusilə də ibtidai sinif səviyyəsində. Çünki yuxarı səviyyədə müstəqil öyrənmə prosesinə artıq şagirdlər alışırlar, bu prosesi tənzimləyə bilirlər. Amma aşağı sinif şagirdlərində bu problem olaraq qalır. Zamanın diktəsi ilə hələ ki distant təhsilimiz davam edir, amma ikinci yarım il üzrə qiymətləndirmənin müəyyənləşdirilməsi daxil olan məsələlərdən biridir. Mən istərdim bu məsələyə də diqqət çəkəsiniz. Əslində yanvar ayında deməli Təhsil Nazirliyinin kollegiyasına kollegiya qərarına əsasən yarım ilin qiymətləndirilməsi əmr olaraq verildi və bu həyata keçirildi. Əgər distant təhsil davam edərsə, yəqin ki, həmin əmrə əsaslanaraq bu qiymətləndirmə ilin sonunda həyata keçiriləcək. Yox, əgər ənənəviyə keçəriksə, onda yəqin ki, Təhsil Nazirliyinin müvafiq qərarları və yaxud da ki, əmrləri olacaq, ona uyğun olaraq həyata keçiriləcək. Ümumiyyətlə, qiymətləndirmə çox vacib məsələdir. Çünki o zaman da belə problemlər yarandı. Çünki buna da etiraz eləyənlər oldu ki, qiymətləndirmə keçirilməsin. Amma qiymətləndirmə mövcud vəziyyəti dəyərləndirmək deməkdir. Bunsuz biz harda olduğumuzu ölçə bilməzdik. Düzdür, orada da obyektiv, subyektiv səbəblər oldu. Amma bu çox mühüm məsələdir və düşünürəm ki, qiymətləndirmə təbii ki, olacaq. Amma indi o... Yenə də prosesin gedişindən. Prosesin gedişindən asıl olaraq. Vaxtınızı çox alınmaq şəkildə sonuncu sualımı sizə ünvanlayıram. Müəllimlər arasında vaksinasiya prosesinin gedişini necə dəyərləndirirsiniz və məktəblərdə bu proses davam edirmi? Sevinç xanım, bir məsələni, yəni ona keçməmişdən qabaq icazə verim, bir məsələni də qeyd edeyim. Məsələ burasındadır ki, məsələ mən sizə qeyd edeyim ki, dünənləri bizim Təhsil Nazirliyindən 10 müəllimə təşəkkürnamə gəldi. Virtual məktəbdə bəli, fəal iştirakına görə. Həmin müəllimlər əslində başqa müəllimlərin tədris prosesinə virtual məktəbdə alətlərdən istifadə bacarıqlarına çox böyük dəstək olublar. Yəni bu artıq öz sözünü deyir. Və biz özümüz də, məsələn, yəqin ki, eşitdiniz, virtual məkanda bir gün layihəsi həyata keçirdik. Ondan sonra biz onlayn dərslər müsabiqəsi elan etdik və aprel ayının sonuna onlayn dərslər müsabiqəsi yekunlaşacaq. Xeyli material gəlib bizə, indi onların təhlili aparılır. Və düşünürük ki, bu məqamda biz müəllimlərimizə xüsusi planşetlərlə hədiyələr edək ki, onlar distant təhsildə bu prosesi daha da səmərəli həyata keçirə bilsinlər və bir motivasiya olsun. Həm də mən düşünürəm, bu prosesin özündə də bizim müəllimlərimiz həm milli, həm xarici distant proqramlardan istifadə edilərək təcrübələrini artıracaqlar. Və müxtəlif proqramlardan, müxtəlif platformalardan istifadə edərək yaxşı metodlar, səmərəli metodlar tapacaqlar. Və biz bu istiqamətdə yavaş-yavaş addımlayacaq. Amma yenə qayıdırıq bu məsələyə ki, əyani tədrisi heç nə əvəz edə bilməz. Ona görə vaksinasiya labüd və vacib bir prosesə çevrilir. Bu yaxınlarda Emin Əmrullayevın, cənab nazirin də deməli, Facebook səhifədə çıxışında o qeyd elədi ki, bəli, bizim yaxın və uzaq məqsədlərimiz var. Bizim yaxın məqsədlərimizdən biri də şagird və deməli, müəllimlər növbəti dalğada az koronavirusa yoluxsunlar. Bu məqsəd var. Əyani tədrisə keçmək məqsədimiz var və eyni zamanda bu müddət ərzində olan boşluqları doldurmaq uzaq məqsədi var. Və bütün bunlar məqsədlər sadalandıqca düşünürsən bundan necə çıxış yolu var? Yalnız və yalnız vaksinasiya ilə. Yəni vaksinasiya olunmadan biz tam belə deyək, dayanıqlı əyani tədrisə keçə bilməyəcəyik yəqin ki. Çünki bu proses uzun prosesdir. Və bütün dövrlərdə də tarixi, yəni zamanlarda da
bu cürə xəstəliklərdən yalnız vaksinasiyalardan xilas olublar. Və çox yaxşı haldır ki, artıq Bakıda və ölkədə təhsil işçilərinin vaksinasiyası başlayıb. Yəni hətta Bakının özündə 10 məntəqə yaradılıb müxtəlif məktəblərdə. Həmin məntəqələrdə bizim müəllimlərimiz vaksinasiyadan keçirlər. İlk öncə biz 65 yaşlı bəli üzərində olan müəllimlərimizi vaksinasiyadan keçirdi. Sonra 50 yəni 50-dən yuxarı, daha sonra 40-dan yuxarı mərhələli şəklində artıq yəni yaş məhdudiyyəti olmadan müəllimlər yaxınlaşırlar və vaksinasiyadan keçirlər. Yəni düzdür, burada müxtəlif fikirlər, müxtəlif yanaşmalar var, amma təhsil işçiləri savadlı insanlardır, ağıllı insanlardır və onlar başa düşürlər ki, rəylər əsas məsələ deyil. Əsas məsələ insanın özünün burada qənaətidir. Məsələn, biz idarə olaraq, mən özüm də vaksinasiyadan keçmişəm. Qarşınızdayam, özümü çox gözəl hiss edirəm və bütün demək olar ki, idarənin işçiləri, yanaşıq xəstəlikləri olan şəxslərdən fərqli olaraq hamı vaksinasiyadan keçib və normal bir vəziyyətdə fəaliyyətimizi davam elətdiririk və arzu edirik ki, vaksinasiya bitsin və biz ənənəvi təhsilə qayıdaq. İnşallah. Bu arzu ilə sizdən ayrılırıq. Sizə və bütün müəllimlərimizə can sağlığı arzulayırıq. Şagirdlərimizə təbii ki, daha gözəl qavrama, biraz daha səbir arzulayırıq. Yaşından asılı olmayaraq, tamaşaçıların sadiqətinə çatdıram ki, APATV-nin 20-də rubrikası Bakı şəhər üzrə təhsil idarəsində idi və idarənin müdiri əməkdar müəllim İlman xanım Vəliyeva distant təhsilin təşkili ilə bağlı suallarımızı cavablandırdı. Görüşənə qədər.